Parlament seçkisi müddətində də yüzlərlə şikayət almışdım ki, əminəm ki, Milli Məclisdə oturan bütün hörmətli millət vəkilləri analoji şikayətlərlə qarşılaşıblar. Adımıza torpaq, maşın, traktor, nə bilim nə olduğuna görə sosial yardım ala bilmirik. Əksəriyyətin də adına nə qədər torpaq olur ki, 40 sot, 60 sot, 1 hektar, bu gün də dövlət başçısının 2,5 milyard ayırdığı dəstək vəsaitindən bu tip insanlara yardım düşmədiyini deyirlər. Ölkə rəhbəri normal bir vəsait ayırıb, doğru bölüşdürün, xahiş edirəm. Pravdazın xəbərinə görə bunu Milli Məclisin deputatı Razi Nurullayev deyib. Yaşadığı evin içində belə torpaq üzərində yaşayan bir kimi evimizdə taxta döşəmə yox idi. Elə torpağın üzərinə xalça salırdı, rəhmətlik anam. Qohum əqrabası yenə də torpaqda çalışan biri kimi deyirəm. Kəndlilərin əksəriyyəti o torpaqlardan maksimum ildə 200-300 manat qazanır. Bəxti gətirən 500-600 manat, orta rəqəmlə 300 manat götürək. Onu bölək 12 aya bərabərdir ayda 25 manat. Ayda 25 manata yaşaya bilərsiniz. Adında torpaq var deyib vətəndaşları yardımdan məhrum etməyin. Vallah günahdır. Vətəndaşlar ehtiyac içindədir və onlar sahib olduqları torpağı kasalara doldurub yeyə bilməzlər, Razi Nurullayev qeyd edib.